it's coming. Uzun zamandır gözlənilən Adam Project bu yaxınlarda nümayiş olunacaq filmlər sırasındadır. Elmi fantastik janrda lentə alınan və baş rolunu Ryan Reynolds'un canlandırdığı ekran işi 13 yaşlı Adam Reed'in hekayəsindən bəhs edir. Bir il öncə atasını itirən qəhrəmanımızın qarajda yaralı pilotla qarşılaşması hadisələrin gedişatını tamamilə dəyişəcək. Qəhrəmanımız ilk başda bu şəxsin cinayətkar olduğunu düşünsə də, daha sonra onun gələcəkdən gələn öz olduğunu anlayır. Böyük bir fəlakətin qarşısını almaq üçün keçmişə səyahət edən qəhrəmanlarımız bir çox həqiqəti aşkara çıxaracaq. Rejissorluğunu Free Guy, Stranger Things və Muzeydə Bir Gecə filmlərindən tanıdığımız Shavon Levy-ə məxsus ekran işinin ssenarisi Jonathan Tropper, Novlin, Jennifer Flackett və Mark Levy-ə məxsusdur. Rollarını Zoya Saldana, Jennifer Garner, Mark Ruffalo, Katerina Keener-in canlandırdığı film 11 mart tarixində Netflix rəqəmsal platformasında izləyicilərə təqdim ediləcək. Cuma Əzizov, Səhər Çağı.